Önce insanın içini ürperten büyük bir oldu. Ardından 1 dakika boyunca sürecek olan 7.6'lık bir sarsıntı. Pek çok kişi çığlık çığlığa ne olduğunu bile anlamadan binalarını terk etmenin derdinde. Bazıları korkuyla kendini... Zəlzələ, adı belə qorxuducu olan təbii fəlakət. Zəlzələ yer qabığının dərinliklərində toplanan potensial enerjinin təsiri ilə yer səthinin ani titrəməsi. Zəlzələ yerdə baş verən dinamik proseslər nəticəsində yaranır. Planetin daxilindəki enerji tədricən toplanır və hər hansı yerdə süxurların müqavimət qabiliyyətindən artıq olduqda onların parçalanması və ya çatlaması ilə müşahidə olunur. Bu hər tərəfə yayılan və öz yolu qarşısında maddələri rəqs hərəkətə gətirən elektrik dalğalar yaradır. Süxurların ilk parçalanma yeri zəlzələnin mərkəzi sayılır. Mərkəzdə titrəyiş həmişə qısa müddətli olur və sonra ətrafa yayılır. Zəlzələnin intensivliyi əksər ölkələrdə 12 bala bölünmüş seismik cədvəllə Richter şkalası ilə ölçülür. Bu cədvələ görə 1 bal hiss olunmayan, 2 bal çox zəif, 3 bal zəif, 4 bal orta, 5 bal nisbətən güclü, 7 bal çox güclü, 8 bal dağıdıcı, 9 bal viranedici, 10 bal məhv edici, 11 bal fəlakətli, 12 bal ən fəlakətli zəlzələ sayılır və sizlərə dünya tarixində baş vermiş ən dəhşətli 10 zəlzələ barəsində məlumat verəcəm. 10. Sichuan zəlzələsi. Çinin Sichuan əyalətinin Qağa Tibet-Çiang bölgəsində 12 may 2008-ci ildə baş verən 7.8 ballıq zəlzələ böyük dağıntılar yaradıb. Titrəyişlər yaxınlıqdakı ölkələrdə də hiss edilib, 70 minə yaxın insan həlak olub. 9. Yaponiya zəlzələsi. 2011-ci il martın 11-də baş verən 9 bal gücündə zəlzələ və ona bağlı tsunami Yaponiyanın Tohoku bölgəsini xarabaya çevirib. Bu Yaponiyada yaşanan ən güclü, dünyada isə 5 ən güclü dünya zəlzələsindən biridir. Tsunami ölkəyə böyük ziyan vurub. 15.828 nəfər həlak olub. 3760 nəfər isə okean sularında itkin düşüb. Avtomobil və dəmir yollarına ciddi ziyan dəyib. Bir neçə yerdə yanğın baş verib. Bənd uçaraq ərazini su basıb. Yaponiyanın şimal-şərqində zəlzələ nəticəsində 4.4 milyon ev işıqsız, 1.5 milyon ev susuz qalıb. Ərzaq qıtlığı yaranıb. 8. Kəşmir zəlzələsi. 2005-ci il oktyabrın 8-də Pakistanda başlayan yer sirkələnmələri 1.2 dəqiqəyə qədər uzanıb. 75 mindən çox insan həlak olub. Ölənlərin 73.138 nəfəri Pakistanın, qalan 1400 nəfəri isə Hindistanın payına düşüb. Zəlzələnin epicentri paytaxt İslamabaddan 95 km şərqdə yerləşib. 7. Şamaxı zəlzələsi. 1667-ci il Şamaxı şəhərində 6.9 bal gücündə zəlzələ baş verib. Nəticədə 80 mindən artıq insan ölüb. Bu şəhərin ümumi əhalisinin təxminən 1/3-ni təşkil edib. 6. Kanto zəlzələsi. 1923-cü il sentyabrın 1-də Kanto bölgəsindən baş verən fəlakət Yaponiyada ən dəhşətli zəlzələ kimi tanınır. 7.9 bal gücündə yaranan zəlzələ Tokyo və Yokohamada da ciddi fəsadlara yol açıb. 142 min adam həlak olub, 380 min ev tamamilə dağılıb. 5. Aşqabad zəlzələsi. Dünya tarixində ən dəhşətli fəlakətlərdən biri sayılan Aşqabad zəlzələsi UNESCO 20-ci əsrin ən dağıdıcı fəlakəti kimi tanıyıb. Aşqabad zəlzələsi 1948-ci ildə oktyabr ayının 5-dən 6-sına keçən gecə baş verib. Birinci təkan Richter şkalası ilə 7.3 bal gücündə 5-8 saniyə davam edib. Davamlı təkanları sonraki gücü 9 bala çatıb. Zəlzələnin gecə baş verməsi insan ölümlərinin sayının daha çox olması ilə nəticələnib. Zəlzələnin tam təfərrüatları, dəqiq ölüm sayı uzun illər ictimaiyyətdən gizlədilib. İlkin rəqəmlər kimi ölənlərin sayı 36-37 min göstərilib. Amma sonralar zəlzələdə 150-160 min nəfərin öldüyü məlum olub. 4. Haiti zəlzələsi. 12 yanvar 2010-cu ildə Cənubi Amerika ölkəsi Haitidə 7 bal gücündən baş verən zəlzələ zamanı 222 mindən çox adam həlak olub, 300 mindən artıq adam yaralanıb, 100 minə yaxın ev tamamilə dağılıb. Zəlzələnin epicentri paytaxt Port-au-Prince'dən 25 km aralıda olub.
Zəlzələ yerin 13 kilometr dərinliyində baş verib. Birləşmiş Ştatların Geoloji Tədqiqatı ərazidə 5 və ya 5,9 bal gücündə 14 yeraltı təkan silsilesi qeydə alıb. 3. Hind okeanında zəlzələ və tsunami. 2004-cü ilin 26 dekabr tarixində Hind okeanında baş vermiş və gücü 9,1-9,3 bal olan zəlzələ müasir tarixin ən məhvici təbii fəlakətlərindən biri kimi hətta qalan tsunamiyə səbəb olub. Zəlzələnin epicentri Hind okeanında Sumatra adasının şimal-şərq sahilləri yaxınlığında qeydə alınıb. Zəlzələdən sonra yaranmış tsunami İndoneziya, Şri Lanka, Hindistan və Tayland sahillərinə qədər çatıb. Dalğaların hündürlüyü 15 metrdən çox olub. Tsunami Yeni Zelandiyanın Auckland adalarının qərb sahillərinə yaxın və Avstraliyanın Macquarie adasının şimal sahili yaxınlığında 8,1 gücündə qeydə alınmış zəlzələdən 3 gün sonra baş verib. Alimlərin müşahidələrinə görə isə 8 bal və daha güclü zəlzələlər orta hesabla ildə bir dəfə baş verir. Tsunami nəticəsində 14 ölkədə 230 mindən çox insan həlak olub. 2. Tangshan zəlzələsi. 20-ci əsrin ən çox insan itkisinə yol açan zəlzələsi hesab olunur. Tangshan zəlzələsi 28 iyul 1976-cı ildə baş verib. Zəlzələnin epicentri Tennessinin Tangshan şəhəridir. 7,8 bal gücündə özünü göstərən təbii fəlakət zamanı 255 min nəfər ölüb. Paytaxt Pekində də hiss olunan zəlzələ zamanı 799 ada yaralanıb. Zəlzələ sadəcə 10 saniyə davam etsə də 180 min binanın dağılmasına səbəb olub. 1. Şensi zəlzələsi. 1556-cı il yanvarın 23-də səhər saatlarında Çinin Şensi şəhərində baş verən Şensi zəlzələsi ən çox insanın ölməsinə səbəb olan zəlzələ kimi tarixə düşüb. Zəlzələ Şensi, Şansi, Henan, Gansu, Hebei, Shandong, Hubei, Hunan, Jiangsu və Anhui əyalətlərinin 97-dən çox əyalətinə təsir göstərib. Zəlzələ zamanı ərazidə bütün binalar dağılıb və zəlzələ nəticəsində 830 min insan həyatını itirib. Və son olaraq Türkiyədə zəlzələ nəticəsində həyatını itirənlərə Allahdan rəhmət, yaralılara isə şəfaət diləyirəm. Yeni videolarda görüşənədək.